İran prezidenti Həsən Ruhani COVID-19 əleyhinə vaksinlər ala bilmədiklərini açıqlayıb. İqaz xarici kütləvi informasiya vasitələrə istinadla xəbər verir ki, Ruhani vaksin satın almaq üçün atılan addımlara ABŞ-ın mani olduğunu vurgulayıb. O bildirib ki, ABŞ peyvəndlər, dərmanlar və qida məhsulları ilə yanaşı xaricdən almaq istədikləri digər mallara da mani olur. Ruhani bu səbəblə öz peyvəndlərini istehsal etmək fikirlərinin olduğunu deyib.